Yeni Azərbaycan Partiyası Qazax rayon təşkilatı Xocalı soyqırımının 27-ci il dönümü ilə bağlı tədbir keçirib. Tədbirdə əvvəlcə Xocalı soyqırımı qurbanlarının əziz xatirəsi bir dəqiqəlik sükutla yad olunub. Tədbirdə çıxış edən Yeni Azərbaycan Partiyası Qazax rayon təşkilatının sədri Həmid Pənahov qeyd edib ki, Xocalı soyqırımı bəşəriyyət əleyhinə cinayətdir. Məlumdur ki, ümumilli lider Heydər Əliyevin təşəbbüsü ilə Milli Məclis 1994-cü il fevralın 24-də Xocalı soyqırımı günü haqqında xüsusi qərar qəbul edib. Sənəddə hadisənin baş vermə səbəbləri, günahkarlar təfsilatı ilə açıqlanıb. Eyni zamanda Xocalı faciəsi ilə bağlı həqiqətlərin dünya ictimaiyyətinə çatdırılması, erməni vəhşiliklərinin beynəlxalq müstəvidə ifşası mühüm vəzifələr kimi müəyyənləşdirilib. Ulu öndərin Xocalı soyqırımı qurbanlarının xatirəsinə sükut dəqiqəsi elan edilməsi haqqında 25 fevral 1997-ci il tarixli sərəncamı ilə hər il fevral ayının 26-sı saat 17:00-da Azərbaycan Respublikasının ərazisində Xocalı soyqırımı qurbanlarının xatirəsi ehtiramla yad edilir. Həmid Pənahov əlavə edib ki, Prezident İlham Əliyevin rəhbərliyi ilə həyata keçirilən ardıcıl tədbirlər nəticəsində Xocalı soyqırımı haqqında həqiqətlərin dünya ictimaiyyətinə çatdırılması istiqamətində xeyli iş görülüb. Xarici dillərdə kitablar, sənədlər dərc olunub. Bu işdə Heydər Əliyev fondunun gördüyü işlərin nəticəsi də göz qabağındadır. Fondun vitse-prezidenti Leyla xanım Əliyevanın təşəbbüsü ilə həyata keçirilən Xocalıya ədalət kampaniyası bu baxımdan xüsusi qeyd edilməlidir. Tədbirdə çıxış edən digər natiqlər Yeni Azərbaycan Partiyası Qazax rayon təşkilatı Qadınlar Şurasının sədri Yeyanə Göyüşlü, gənc partiya üzvü Kənan Hüseynli, partiya fəalı Sevda Məmmədova, Yeni Azərbaycan Partiyası Qazax rayon təşkilatının şura üzvləri Tahir Hüseynli və Tərlan Bədəlova 1992-ci ilin dəhşətli Xocalı faciəsi barədə danışıb və bu qanlı soyqırım aktının erməni şovinizminin əsl mahiyyətini növbəti dəfə bütün çılpaqlığı ilə ortaya qoyduğunu diqqətə çatdırıblar. Kamran Əskiparalı, Rüfət Tağıyev.